Prezident İlham Əliyev Xalətdin İskəndərovu Bakı şəhəri Binəqədi rayonu icra hakimiyyətinin başçısı vəzifəsindən azad edilməsi haqqında sərəncam imzalayıb. Yeni Çağız xəbər verir ki, sərəncamla Xalətdin Şahmar oğlu İskəndərov Bakı şəhəri Binəqədi rayonu icra hakimiyyətinin başçısı vəzifəsindən azad edilib. Onun yerinə təyin olunacaq şəxsin adı isə hələ ki açıqlanmır. Qeyd edək ki, Xalətdin İskəndərov daha çox Binəqədidə yanan və 19 nəfərin həlak olduğu binaya görə qınanırdı. Belə ki, binanın üzərinə vurulan penoplast keyfiyyətsiz olduğuna görə tez yanmış, binada olan şəxslər xilas ola bilməmişdi. Xalətdin İskəndərov həm də Binəqədi rayonunda yaşıllıqların qənimi kimi də ad çıxarıb.